Bizim kimi insanlar Azərbaycanın fəxridir. Allah sizi var eləsin, Allah sizi ömür, uzun ömür versin ki, gözəl qardaşlarınıza dayaq olasınız. Var olun. Sağ olun. İcazəniz də bir dənə bir mən yüngül varisinin şərəfində təbii ki oxuyan da öyrəm, amma bir istəyirəm ki, bir dənə qəlbimdən keçir, çırpınırdı qardaş. Düşer bir